demirik. Xeyirdir. Şəhərdən kino çıxardandan gəl. Ağlamalıdır, gülməli. Ağlamalı. Axırda da evlənirlər. Kino çəkməyə deyil, kino çəkənlərin çəkdiyi məşhur evin vəziyyətini öyrənməyə getdik bu kəndə. Vaxtı ilə bəyin uğurlanması filmində əsas hadisələrin cərəyan etdiyi evin qapısı indi bağlıdır. Görünüşdə nəzərə çarpan tək dəyişiklik pilləkənlərin kənarındakı məhəccərlərdir. Amma nə israf ilə hər dəqiqə təklif olunan firni bişən ocaqdan tüstü çıxır, nə də yuxusuz qalıb bütün gecə qaranlığa bürünmək bilməyən pəncərədən işıq gəlir. Bəyin uğurlanması çəkildi. Həmən bax, bu diyandığımız həyat, bu gördüyümüz ev, bu Yaşar Nurun evidir. Demək, o Yaşar Nuru qızın buradan gəlin köçürdür. O ev elə onun adına bağlı, hələ onun da hələ ki qalıb burada. Şamaxının Məlhəm kəndi dövrünün Hollywoodu adlandırılır. Burada arvadım mənim, uşaqlarım mənim, Qaraca qız, 7 oğul istərəm, Dədə Qorqud, Bəyin uğurlanması, Qaçaq nəbi kimi filmlərin fraqmentləri lentə alınıb. Kənd sakinlərinin yaddaşına isə daha çox Bəyin uğurlanması filminin çəkilişləri həkk olunub. Çünki çalırdılar, oynayırdılar, onlarla işləyirdilər. Su gətirmişəm onlar üçün gücümlə. Burada yuxa bişirmişik. Arif Quliyev dörd ayağı verib mənə çıxır ki. Yaratmazsan, hər öz bir işə buyursun, adı da yaratmazsın. Onda mənim 25 yaşım var idi qadın. Yuxa bişirirdilər də, yığılışıb arvatlar, qoz arvatlar yuxa bişirirdi. Biz də su daşıyırdıq onlar üçün. Xəmir yoğurdururlar uşaqlara ki, gənc qızlara. Yaxşı yoğuşunlar yani xəmri. Filmdə operator Tağıroğlu oynayan Hacı İsmayılov ekran işinin uğurlu alınmasını və bu qədər sevilməsini məhz kənd cəmaatının səmimiyyəti və çəkilişlərdə yaxından iştirakı ilə əlaqələndirir. Sən də artistləri burada qoyub, onları niyə çəkirsən? Gör necə təbiidləri. Təbiilik var, səmimiyyət var. O filmin tamaşaçılar tərəfindən belə qəbul olunmasının bir cəhəti də odur ki, orada işlənilən sözlər, hadisələr indi cəmaatın dilindədir. Mən neçə yerdə olub ki, mən olan yəni işli yerdə elə bu barədə söhbət düşüb ki, səni elə görməsələr yaxşıdır. Bir çox ölkələrdə bu cür özündə tarix yaşadan evlər, məkanlar muzey kimi saxlanılır və kifayət qədər də ziyarətçisi olur. O ki, evdəki çəkiliş edib, o ki, evində əhali çox demək olar ki, yüksək səviyyədə mühafizəsini təmin edirlər. Biz də həmin kəndi yerli və xarici turistlərə aparıb, kino haqqında, kinonun çəkilişi haqqında geniş onlara geniş məlumatlar veririk. Bir sözlə, Şamaxının Məlhəm kəndi illər keçməsinə baxmayaraq hələ də filmlər sayəsində gəlir gətirir. Bu kino ki var, bu çox gəliz məsələdir. Həm gəlizdir. Həm də ki vacib. Sevda Rəsulqızı, Cavanşir Seyfəddinoğlu, Şamaxı.